Salam. 5 nömrəli Uşaq İncəsənət Məktəbinin nəzəriyyə müəlliməsi Ələskər Obağanağatdır. Bugünkü mövzumuz Seyid Şuşa eşqinin yaradıcılığına həsr olunmuşdur. Seyid Şuşa 1889-cu il oktyabrın 12-sində Şuşa qəzasının indiki Füzuli rayonunun Horadiz kəndində anadan olmuşdur. Qoysuqçuların hörmətlə ağa deyə üz tutduğu Seyid Şuşenskinin tam adı Mirməhsun Ağaseyid olduğundan ağa müraciəti də bu addan götürülmüşdür. Mirməhsun uşaq yaşlarından atasını itirmiş, onun tərbiyəsi ilə xalası Məşədid Mirzad məşğul olmuşdur. Dövrünün savadlı və açıq fikirli qadını olan Məşədid Mirzad Qarabağın qadın toylarında xanəəndəlik edərmiş. İlk təhsilini Horadizdə mədrəsədə Alan Seyid dini mərasimlərdə və xalq şənliklərində çıxış edir. Xalası ilə toy məclislərinə getməyə başlayır. Seyidin peşəkar xanəndə kimi tanınmasında Azərbaycan xanəndərlik sənətinin keşiyi olan Şuşa məktəbinin tələbəsi rol olmuşdur. Madir və gözəl səsə malik Seyid Şuşenski Xanandərlik sənətinin sirlərinə yiyələnmək üçün 2 il Mir Nəvabın yanında oxumuşdur. Onun xanandakı yetişməsində Cəddət Qarağağda oğlunun böyük təsiri olmuşdur. O Seyid Şuşenskini Şərq musiqisinin incisi adlandırmışdı. Yüksək diapazonlu səsi və muğamları düzgün, səlis oxuma qabiliyyəti ilə dinləyiciləri, hətta məşhur xanəndələri heyran qoyan Seyid Muğam öyrənməsində Əmisi Məşhədi Seyidənin böyük əməyi olmuşdur. Seyid Şuşenski ifa üçün mürəkkəb muğam olan Çağarçağı xüsusilə böyük məharətlə oxuyardı. Özü də həmişə onu mayədən yox, mənsuriyədən başlayardı. Zildə böyük ustalıqla zəngürlələr vuraraq mayəyə énərdi. Ramazanov Fərhad müəllimin ifasında Çağarçaq muğamından bir hissəni dinləyək. Tarda müşayyət edir Təhməzov Vüqar. <coughs> she go sadasından oğlum qara çalov səvr qara yar yar o öz ifaçılığında klassik şairlər Afiz Şirazinin, Məhəmməd Füzulinin, Seyidəzim Şirvaninin qəzelləri ilə yanaşı Hüseyn Cavidin və Mirzə Ələkbər Sabirin şeirlərinə müraciət edərdi. Sabirin Millət necə taralacaq olur olsun, nə işim var şeirini mxfalif də oxuyardı. 1911-ci ilədək Şuşada yaşayan Seyid həmin il toy məclislərinin birində böyük bəstəkar olan Fikrat Əmirovun atası Məşədi Cəmil Əmirovla tanış olub. O Şuşənskinin ifasını bəyənib və özü ilə bunu Gəncəyə aparır. Gəncəlilər tərəfindən sevilən Səid o qədər məxfurlaşır ki, onu Tiflisə çağırırlar. Beləliklə Səid Tiflisə köçərək 1919-cu ildək orada yaşayır. 22 yaşlıq fənanında teatrlara gedir, tamaşaçılar arası fasilələrdə konsertlər verirdi. Həsənov Mirəli müəllimin ifasında məhür muğamından bir hissəsini dinləyək. Uyma hey yar hey, zülfü Qaraz, sevgili canan könül Bu vefasızlar edeller ser Mümkün oldu çalış yanmayasan eş koduna Şemdi gönlün ne çeker her gece pervane cânı kemendinde şir olmamışam alınmam oyma məzun kimi hər zülfü pərişah çönəyəmanə o indinin 60 ilinin Azərbaycan musiqi mədəniyyətinin inkişafına həsr edir gözəl səsi ilə xalqımızın sevimli müəllisi olub Yaxın və orta şərqdə şöhrət tapır. Seyid Şuşenski Mirza Cəlil Əbülrəhim bəy haqq verdi. Hüseyn Cavid, Hüseyn Ərəblis kimi sənətçilərlə dostluq etmişdir. Molla Nəsrəddinin bir neçə nömrəsindən çıxmasına maddi yardım göstərmişdir. Ümumiyyətlə Seyid Şuşenski böyük xeyriyəçi idi. O dövrün teatr aktyorlarına çox kömək etmişdir. Özü də aktyor kimi bir sıra rolları ifa etmişdir. Seyid Şuşinski çarxərtan başqa mahor, nəva, məsnəvi, mani, araz barı, heyratı, Mənsuriyyə kümrəğamların gözəl ifaçısı idi. 5-ci sinif şagirdi Abbasov Nihatın ifasında Mənsuriyyə moğamından bir hissəsini dinləyək. onları yeni variantda oxumuşdur. Rast Humayun, Qatar bayatı, Şur Şahnas, Rasta və Kürdi Şahmazda dilçəşək ilk dəfə Seyid Xüseynpə İmfa etmişdi. Dahi bəstəkar Üzeyir Hacıbəylinin məsləhəti ilə Seyid Xüseynpə musiqi təhsil ocaqlarında moğam dərsləri verir, gənc nəstənə moğamın sirrlərini öyrədirdi. Şöhrətli bəstəkarımız Fikrat Əmərovun ilk dəfə yaratdığı və dünyada şöhrət qazanmış Şuur və Kürd dövşarı simfonik muğamlarının yazılmasında məsləhətçi kimi Seyid Shostenskinin böyük köməyi olmuşdur. Zəngin yaradıcılıq yolu keçmiş Qarabağ xanəndəlik məktəbinin ən döyüşçü imalarından biri olan Seyid Shostenski musiqi xadimi, pedaqoq, xalq artisti Əməkdar müəllim kimi Azərbaycan milli musiqi mədəniyyətinin inkişafında çox mühüm rol oynamışdır. Görkəmli xanəndə 1965-ci ildə təqdim etmiş fəxrəx yaddanda qətn olmuşdur. Sonda isə Arazbağrı ritmik muğamından bir hissəni Seyid Şuşespinin öz dilindən və 3-cü sinif şagirdi Həşimov Aminin ifasında dinləyək.